Prezident İlham Əliyevin tapşırıqlarına əsasən Azərışığı açıq səmədər cəmiyyəti tərəfindən aparılan yenidənqurma işləri bütün regionlarda olduğu kimi işğaldan azad olunan Kəlbəcər rayonunda da davam etdirilir. Ərazisinə görə Azərbaycanın ən böyük və ən yüksəkdə yerləşən Kəlbəcər rayonunda Sovet dövründən qalma köhnə xətlər yenisi ilə əvəzlənir. Bundan əlavə ala göllər, zod, isti su kimi reliefi çətin olan yüksəkliklərdə yerləşən ərazilərdə də artıq Azərbaycan işığı yanır. Zarkənd istiqamətində 35 kilovatlıq izolyasiyalı xətlərin çəkilişi üzrə işlərə başlanılıb. Xətlərin daşınması üçün dayaqlar basdırılır, xətlər çəkilir. Paralel olaraq Mərciməy, Yellicə və Ağqaya kəndləri istiqamətində də yenidən qurma işləri aparılır. İlhaməliyevin 2022-ci il 26 iyun tarixində təməl qoyma mərasimində iştirak etdiyi Kəlbəcər rəqəmsal idarəetmə mərkəzinin tikintisi də davam etdirilir rəqəmsal idarəetmə mərkəzi ən müasir avadanlıqlarla təchiz ediləcək. Bu da gələcəkdə Kəlbəcər rayonunun dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təmin olunmasında mühüm rol oynayacaq. Əsas məqsəd işfaldan azad olunan rayonlarımıza qayıdan sakinləri dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin etməkdir.